Axır ki çoxdandan gözlədiyim və sevdiyim mağazalardan biri olan Yorella'ya gəlib çatdım və bugünə özümə seçdiyim özəl ayaqqabı kombinlərimi sizinlə bərabər seçmək istəyirəm. Gəlin dostlar, sizi yeni modellərlə təqdim edeyim. Çünki burada əslində yeni modelləri nəyə görə sevirəm? Hal-hazırda 21-ci əsrdə deyirik və biz xanımlar daha çox ayaqqabı və çantaları mütləq olaraq sintez etməyi sevirik. Ən çox sevdiyim çantalardan isə, bax gördüyünüz kimi, həm çox keyfiyyətlidir, bir də qiymət baxımından əladır. 79 manat hələ indirimi də var. Yəni şəhərdə bir çox mağazalar daha baha alırıq və gəlin etiraf edək ki, üzərində indirimi də oldu. Amma bu çantanı çox bəyəndim. Ehtimalla bugün bu çanta mənim qarderobuma əlavə olunacaq. Ümumiyyətlə, ayaqqabıları çox sevirəm və hal-hazırda 327 ayaqqabım var. Və bəli, bəli, Emir orada baxır, dedi 327, bəli, haqlı olaraq 327 ayaqqabını sevirəm və ayaqqabı görən zaman elə bilirəm ki, mən ondan deyiləm. Hal-hazırda burada həm uşaq ayaqqabları gördüyünüz kimi, bəylər üçün və xanımlar üçün də özəl ayaqqabılar, çantalar, çantaların da üzərinə ola biləcək, baxın, bir müasir dəbli. Bir çantası da buna deyilər əslində, amma özü xüsusi adını unutmuşam. Sən də unutmuşam, okey. Bax, bu cür bir çantaları buradan elə istəyirsə edə bilərsiniz. Və əlbəttə ki, cüzdanlar, pulumuz, bərəkətimiz gibi bol olsun, bol olsun ki, istənilən an gəlib çoxlu-çoxlu, qəşəng-qəşəng alış-verişə edək. Bəlkə mən də cüzdanımı dəyişim və sınayım, görüm ki, buradan aldığım United Colors of Benefit-ə məxsus olan yeni cüzdanım necə olacaq? Pul çox gələcək, yoxsa yox, birazdan cüzdanlar üzərində köklənən, çünki hal-hazırda istəyim ayaqqabı və çanta üzərindədir. Növbəti seçdiyim çantalar, bax bu çantalar idi, müasir dəbli çantalar, hansılar ki, bu ilin dəbli üçün də ağ rəng bu dəqiqə daha çox dəbdədir. Çəhrayı rəngdə çantam var, göyünüsü istifadə edirəm. Düşünmüşdüm ki, ağla göyü götürür, həm ağ giyimlərimdə, həm cins giyimlərimdə rahatlıqla onu kombin edə biləcəm. Özəlliklə də bu dəb ayaqqabıları çox sevdim. Yəni, əslində bunu toxunmadan bir söz deyə bilmərəm. Çünki siz gəlib buna gəlib burada toxunmasınız, o qədər yumuşaqdır. Altı bəlkə olmasına baxmayaraq, özü ayaqqabı çox yumuşaq və çox ideal və rahatdır. İstənilən yaş kateqoriyasına da məxsus olabilir və özəlliklə də qeyd edeyim ki, istəsəz onu həm klasik geyimdə, istəsəz onu həm sport geyimdə əslədə siz uyğunlaşdırıb geyinə bilərsiniz. İndi axtaraq mənim ağ ayaqqablarım var idi, deyilsə bunlar idi. Çəkilişdə görmüşdüm. Aha, bunu görmüşdüm. Düşünmüşdüm ki, çəhrayı üzərində dayanım. Çünki çəhrayı çantam var idi, onu uyğunlaşdırmaq istəyirdi. Oyuna qədər yumuşaq deyilmiş, yumuşaq deyil. Ha, olmaq lazımdır. Amma ehtimalla ağı da bəyəndim. Yəqin ki, bunun çəhrayısını götürərəm. Çünki çəhrayı çantam var, ona uyğun yay üçün bir ayaqqabı axtarırdım. Bu da əsl yayın malıdır. Əladır. Bax, bu bir kombinə götürəcəyim və eyni zamanda da hər hansı axtıyı tapdım. Bunu tapmışdım. Amma bunu mavisi yox, axınısı yaşılı rəng deyək ki, tünd yaşıl rəngdə olanı, bu balot rəngdə olanı yox, bunu seçmək istəmişdim. Yay üçün dəniz kənarında məncə heç də pis şəpitlər deyil, yox. Bəyəndin mi? Bəyəndim. Odur ki, xanımlar və bəylər, yeni ayaqqabılar, yeni dəblər, yeni trendlər əldə etmək istəyirsinizsə, bir sözlə mənim sevdiyim, seçdiyim və ayaqqabı mağazam olan Fiorelli-yə təşrif buyurun. Elə sizinlə bərabər ayağımızı, ayaq damamımızı, addımımızı ilərə atmaq üçün ayaqqabılarımızı buradan seçin və onlara da uyğun olaraq gözəl çantalarla da onu kombin etmiş olaq. Çox gözəldir. Sən isə stopu elə, yoxsa mən bütün mağazanı söküb aparacaq.